Dövlət İmtahan Mərkəzinin təşkilatçılığı ilə sentyabrın 22-sindən 27-sinə də keçirilən təhsilin qiymətləndirilməsi üzrə Beynəlxalq Assosiasiyanın 45-ci illik konfransı çərçivəsində yerli mütəxəssislərin də cəlb olunduqları praktik məşğələlər başlayıb. Praktik məşğələlərdən biri Niderlandın ÇİTO qiymətləndirmə təşkilatının beynəlxalq layihələr üzrə baş məsləhətçisi Niko Diterinin təqdimatında 21-ci əsrin funksional savadlığına uyğun olaraq təhsildə və qiymətləndirmədə dayanıqlı keçidə nail olmaq üçün təlimlərin təşkil olunması mövzusuna həsr edilib. Bu məşğələ orta məktəb müəllimlərinə müxtəlif təhsil kontekstində öz təcrübələrini tədris və funksional savadlığı qiymətləndirmək istiqamətlərində yeniləşməyə kömək edən təlim kursu qismində təqdim olunub. Məşğələnin əhəmiyyəti iştirakçıların təhsil alanlara necə dəstək olmaq barədə məlumat əldə etməyindədir. Təlim proqramı iştirakçılarda funksional savadı tədrisə inteqrasiya edə bilmək, funksional savadın qiymətləndirilməsi üçün tapşırıqlar hazırlaya bilmək keyfiyyətini də formalaşdırır. Qiymətləndirmə ədalətlidir mövzusunda ikinci praktik məşğələ Cambridge Universitetinin qiymətləndirmə departamentinin təcrübəsi əsasında təşkil edilib. Praktik məşğələ Isabel Nisbet və Stuart Shaw tərəfindən təqdim edilib. Seminar Cambridge Universitetinin qiymətləndirmə departamentinin konsepsiyalarını konkret nümunələr və tematik tədqiqatlar əsasında təsvir etmək üçün mütəxəssislərin müxtəlif mənbələrdə, fənlərdə mühüm materiallara əsaslanan ədalətli qiymətləndirmə tədqiqatı nəticələri üzərində cəmlənib. Növbəti üçüncü praktik məşğələ imtahan keyfiyyətinin təmin olunmasına dair RGH təşkilatının dəyərləndirmə sistemi mövzusunda Niderlandın RGH mərkəzinin direktor Arnold Brauer tərəfindən təqdim edilib. Bu sistem keyfiyyətli imtahan məhsulunun yaradılmasında istifadə olunan standartlar mövcud imtahan məhsullarının keyfiyyətini yoxlamaq üçün meyarlar haqqında təsəvvür yaradır. Praktik məşğələdə iştirakçılar RGH icma sisteminin müxtəlif aspektləri ilə tanış olublar. Kiçik qruplarda iştirakçılar real imtahan məhsullarında ingilis dilindən test materiallarının keyfiyyətini qiymətləndiriblər. Konfransda xarici ekspertlərlə yanaşı qeyd edək ki, qiymətləndirmə üzrə 20-dən çox yerli ekspert də çıxış edəcək. Konfransın işıqlandırılmasında Azərbaycan Dövlət İmtahan Mərkəzinin rəsmi media tərəfdaşıdır. Aygün Həsənova, Vüsal Vidadoğlu, Ümmət Məmmədov, Azərbaycan.